Salam əleyküm, Şakir müəllim, gözəl qardaşım. Qiyastının içindən gedirəm Maxsudiyə tərəf. Bu da sizin məscidiniz. Təmir eləyirlər. İnşallah qismət olsun. Gələk yerimizdə, yurdumuzda yaşayaq. Bax, məscidin yanında köməkçi binalar da inşa olunur. Məscidimizdir. Burada bu maşın saxlanılan yerlərdə yadındadır ki, mağazınız vardı, qiyaslı mağazın. Bu da sağ tərəf kəndin içərisi. Mən dediyim kimi Xankəndi, Şuşa, Laçın istiqamətində gedirdim. Yol üstü dönmüşəm kəndimizə. Bu durduğum yerdə mənim şəxsi evimin ikinci mərtəbəsi ilə birinci mərtəbəsinin arasında daşların üstünə çıxmışam. Bunlar burada bütün ailəliklə gəlmişik, ailələrimizdir. Bu tərəf gördüyünüz yerlər hamısı bizim məhlə olub. Ancaq heyf ki, bir dənə də ağac olsun qalmayıb. O görkəmdə qardaşım evindir. Bu bir evlədə əmimiz uşaqlarının. Sağ olun, var olun. Dostluqdan əsli olmayasınız. Allah eşkimə belə günlər yaşatmasın. Öpürəm, bağrıma basıram sizləri. Böyük-böyük ağaçlarımızdan heç bir şey qalmayıb. Hamısı balaca, belə kiçik evlərdir. Əziz dostlar, bu bizim evin yanından böyük kanal gedirdi. Kanalın üstündəki bu sudurbasıdır. Gəncliyimdə bunun üstündə velosiped sürüb keçmişəm. Velosipedlə. İndi uçalana-uçalana gedirəm bir təhər. Yıxılmasam yaxşıdır. Əncir məhləmizin yanında keçən kanalda belə əncir bitirdi. Doğrudur üstü. İndi çəkilişi dayandırıb bir neçəsini qıracağım dadına baxmaq üçün. Dada, lazım bu incir sənə. Sağ olun. Qayıtdım. Salamat çıxdım buradan. Məhləmizdə baba məkənlərdən nəticəsi yığır. Düzdür, yetişməyib, amma özüm xatirə üçün dedim ki, yığ. Gəl gidiş, gidiş qabağına. Bu bizim nar bağımız olubdur. Nar bağımız olubdur. İndi hələ yetişmək, amma belə üstlərində var. Narların nar oldu, bax. Gözəl təmir olunur. Allah təala qismət eləsin. Ziyarət eləməyən qardaşlar var burada. Gəlsinlər. Ziyarət eləsinlər. Salam, əziz dostlar. Çay evinə daxil olmuşuq. Çox gözəl. Uşaqlarımız getdi, hərəşib. Burada biz qalaca istirahət edib. Sonradan Şuşaya qalxacaq. Universitetin yanından keçdik. Ətrafında çox tikinti, quraşdırma işlər aparılır. Hasara alınır. Toz torpağıdır. Ona görə yaxına getməyə ehtiyac duymadıq. Belə bax, gözəllik başqaqiyyə mənada da gözəllik var. Allah görməyənlərə də qismət etsin, gəlsinlər, bu yerlərdə gəlsinlər. Salam əleyküm, dəyərli dostlar. Bu gördüyünüz mənzərə Xankəndidir. Xankəndinin mərkəzi. Baxın, görün,
Qarmaq basmağa yer yoxdur. Hələ bu qabaqda göstərdiyim yerdən sağa dönəndə küçə mərkəzi uşağız aşağı gedir. Heç yoxdur. Deməli, dönməyə, sağlamağa yer tapmamışıq. Qayıdıb gəlmişik. Parkın içində sürpə salaq. Görək, nə qayırıq. Yəni ki, bu dərəcədə sıxlıq mən gözləmirdim. Bu dərəcədə Xan kəndinin belə hamı üçün açıq olması həqiqətən də gözləmirdik. Allah bu sevincləri bizlərə yaşadan şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı, uzun ömür. Gələcəkdə xoş günlər arzulayıram. Sağ olun, var olun. Allah sizləri qorusun.